Əcnəbi vətəndaşların Amerikaya daxil olması, eləcə də qaçqınların ölkəyə girişinə dair icazə məsələləri prezidentin səlahiyyətləri çərçivəsindədir, deyə məlumatda bildirilir. Nazirliyin qənaətinə görə Donald Trump'ın fərmanın icrasına təxirə salan məhkəmə yanlışlığa yol verib. Xatırladaq ki, bəhmənin 16-sında Amerikanın Seattle Federal Məhkəməsi prezident Donald Trump'ın immiqrasiyon siyasətini sərtləşdirən fərmanın icrasını müvəqqəti təxirə salıb. Amerika Apellyasiya Məhkəməsi isə Ədliyyə Nazirliyinin Seattle Məhkəməsinin immiqrasiyon fərmanının icrasının dayandırılmasına dair qərarından verdiyi apellyasiya şikayətini rədd edib. Amerika prezidenti Donald Trump isə Floridada hərbiçilərlə görüşü zamanı DAEŞ ilə bağlı açıqlamalar verərkən eyni zamanda miqrasiyon məsələsinə də toxunub. O bildirib ki, Amerika və müttəfiqləri DAEŞ-i və radikal İslamcı terrorçuları məğlub edəcək və onların Amerikada kök salmasına icazə verməyəcəklər. Son günlərdə nə etdiyimizi gördünüz. Bizi və ölkəmizi yox edəcək olanlar deyil. Yalnız bizi sevən, sevmək istəyən və ölkəmizi sevəcək olanların girişinə icazə verən güclü bir proqrama ehtiyacımız var. Amerika ordusunun avadanlıq mövzusunda bəzi əskiklikləri olduğuna toxunan Trump müdafiə sahəsində böyük sərmayələr qoymağa da söz verdi. Trump həmçinin çıxışında NATO ilə bağlı məsələyə də toxunaraq bildirib ki, ittifaq üzvlərinin çoxu öhdəliyinə düşən müdafiə xərclərini ödəmir. Biz ciddi şəkildə NATO-nu dəstəkləyirik. Yalnız istəyimiz budur ki, NATO-nun ayrı-ayrı deyil bütün üzvləri alyansa üzvlüyü haqqı ödəsin, deyə Amerika prezidenti bildirib.